yaşlı kadına karşı soygunçuluk edilib. Sentyabrın 6-sında Şirvan şehir sakini olan bir kadın polisə müraciət eləyərək, bankomatların birinden pul çıxartmaq istəyərkən tanımadığı şəxsdən kömək istədiyini, həmin adamın pulu çıxardandan sonra ərazidən uzaqlaşdığını və 200 manat pulu ələ keçirdiyini bildirib. Əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən Bakı sakini, əvvəllər də dəfələrlə məhkum olunan Salman Məmmədov saxlanılıb. Dindirilmə zamanı o törətdiyi əməli etiraf eləyib. Faktla bağlı cinayət işi açılıb, araştırma aparılır. Gəldim bankanın dünyada özüm için kartımı yoxlamama. Bir kadın yaxınlaşdı ki, mənə də kömək edərsiz. Kartın sağlığını yoxladı. Bilmədim də bankomatda pullar. Dedim, geçin, orası bankomata baxasın. Aralık gedəndən sonra pul çıxdı oradan. 200 man. Götürdüm, koydum cimlə. Səbəbi boynuma alıram. Peşmanam.